Balakən rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi profilaktik tədbirlər zamanı aktiv koronavirus xəstəsinin yaşadığı ünvanı tərk etdiyi müəyyən olunub. Rayon sakini Araz Əhmədov COVID-19 virusuna yoluxduğu üçün ev şəraitində müalicəyə cəlb olunmasına baxmayaraq, o qaydaları pozaraq yaşadığı ünvanı tərk edib və polis əməkdaşları tərəfindən işlədiyi yerdə aşkarlanıb. Həmin şəxslə izah edici söhbətlər aparılıb və tibbi prosedurlar da gözlənilməklə evinə geri qaytarılıb. Araz Əhmədov barəsində rayon polis şöbəsində araşdırma aparılır.